Azərsu Açıq Səhmdar Cəmiyyəti 2017-ci ili yarım milyard manatlıq zərərlə başa vurub. Bu haqda qurumun 2017-ci il üzrə maliyyə hesabatında qeyd olunur. Müxalif Real Partiyasının icra katibi İqtisadçı Natiq Cəfərli deyir ki, bu hesabat Azərsuda ciddi problemləri üzə çıxarır. Əvvəla, dövlətdən maliyyə dəstəyi alan, vergi və digər güzəştlər edilən bir qurumun bu qədər böyük məbləğdə zərərlə işləməsi sual doğurur. Azərsunun dəfələrlə həm kommunal xidmətlərə olan, elektrik enerjisinə olan borcu, həm vergilərə olan borcu dəfələrlə silinib. Son 20 ildə təqribən 6 dəfə belə silinmə əməliyyatı olub. Yəni, Azərsuya bir dövlət tərəfindən belə dəstək də göstərilib. Və bütün bu dəstəyin olmasına baxmayaraq, Azərsunun ziyanla işləməsi, oradakı iş prinsiplərinin doğru dürüst qurulmamasından irəli gəlir və şəffaf olmadığına görə, hesabatları və xərcləmələri şəffaf olmadığına görə korrupsiya şübhələrini artırır. Biz bütün bu deyilənlərlə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətindən də şərh almağa çalışdıq, amma gün ərzində qurumun mətbuat xidməti zənglərimizə cavab vermədi. Lakin Azərsunun illik hesabatında bəzi suallara aydınlıq gətirilir. Hesabata qeyd olunur ki, qurumun ötən il su satışı və kanalizasiya xidmətindən ümumi gəliri 150 milyon manat civarında olub. Zərərin əsas səbəbi kimi də suyun qiymətinin aşağı olması qeyd edilir. Buna əsas səbəb Tarif Şurasının müəyyənləşdirdiyi tarifin su və kanalizasiya xidmətləri üzrə tam maliyyə dəyərindən aşağı olmasıdır. Maliyyə Nazirliyinin 2017-ci il üçün gəlirlər və xərclər smetasının illik icrası üzrə monitoringin nəticələrinə əsasən, qrup üçün 1 kubmetr su və kanalizasiya xidmətinin maliyyə dəyəri 1 manat 17 qəpik təşkil edir. Qrupun 2017-ci il üzrə müvafiq qanunvericiliyə uyğun hazırlanmış hesabatlarında 1 kubmetr su və kanalizasiya xidmətinin maliyyə dəyəri 1 manat 41 qəpik. Orta satış qiyməti isə 74 qəpik olub. Hesabat ilində 1 kubmetr su və kanalizasiya xidmətinin maliyyə dəyəri orta satış qiymətindən 2 dəfəyə yaxın çox olub. Hesabatda qeyd olunur ki, Azərsunun rəhbərliyi qurumun inkişafı üçün plan hazırlayıb. Bu planla abunəçilərin sayını artırmağı, qalan borcları toplamağı, satış üzrə zərərləri azaltmağı düşünür. İqtisadçı ekspert Natiq Cəfərli ehtimal edir ki, Azərsu zərərini belə ictimailəşdirməklə ilin sonuna kimi su və kanalizasiya xidmətlərinin qiymətini artırmağa çalışır. İqtisadçı Natiq Cəfərli Azərsunun bu açıqlaması ilə razılaşmır. O iddia edir ki, xərclər o qədər şişirdilib ki, şirkətin gəlirləri bu xərci ödəyə bilmir. Həm ştat sayı kifayət qədər şişirdilmiş şəkildə fəaliyyət göstərir, həm də ayrılan vəsaitin düzgün və doğru xərclənməməsi sonuc etibarilə maya dəyərinin şişməsinə səbəb olur. Tarif Şurasının qəbul etdiyi və tətbiq olunan qiymət siyasəti kifayət qədər normal qiymətlərdir Azərbaycan reallığında. Yəni, Azərbaycanın bugünkü reallığına baxdıqda, ətraf ölkələrdəki qiymətlərə baxdıqda kifayət qədər normal qiymətlər təyin olunub və bu qiymətlər çərçivəsində doğru dürüst idarə etmə sistemi təşkil olunsa, şəffaflıq təmin edilsə, əhaliyə həm keyfiyyətli xidmət göstərmək olar, həm də ziyansız işləmək mümkündür. Sadəcə korrupsiya şübhələrinin, korrupsiya hallarının çox olması ziyanla işləməyin əsas səbəblərindən birinə çevrilir. Natiq Cəfərli iddia edir ki, Azərsunun tenderlərini də qurumun rəhbərliyinə yaxın şirkətlər udur. Azadlıq Radiosu 2012-ci ildə apardığı araşdırmada da üzə çıxarmışdı ki, Şüvalana kanalizasiya xəttinin çəkilməsi ilə bağlı tenderlərin qalibi Azərsunun rəhbərinə yaxın şirkətlərdir. Amma o vaxt Azərsunun sözcüsü bu iddiaları rədd edirdi. Bəs Bakı sakinləri su ilə təchizatdan nə qədər razıdırlar? Bakıda keçirdiyimiz qısa sorğunu izləyəcəyik. Pis gəlmir də, axır vaxtlar nəsə problemli gəlir. Bilmirəm, bu söküntü əraziləri ilə əlaqədərdir, necəsə. Yəni ki, su, deməli, biz motoru yandırmamış, sudan istədiyimiz kimi istifadə edə bilmirik. Kəsilmə bizdə yoxdur, həqiqətən yoxdur. Mən yalan niyə danışıram, kəsilmə yoxdur, amma qiymət biraz qalxıb. Nisbətən, qabaqkindən nisbətən qalxıb. Mən burada şəhərdə qalıram, Kürdaxanada qalıram. Yapı yaxşıdır. Kürdaxanada vaxşı əyla gəlir. Naporadan krant açmaq olmuyor. Zarafatsız. Quyumuz da var. Quyu da işlədirik, belə də işlədirik. Burada bir sürü şəhərdir. Burada 5 səfər oldu oluruq. Qaydasındadır. Şükür Allah'ın. Pisdir, dəyişə, çirkindir. Elə bir ki, gedirəm göydən gətirirəm. Göldən. Götürürəm və sən çox pis. Keyfiyyətindən də razıyıq, qiymətindən də razıyıq. Nə bilim, istifadə eləmirəm, amma belə yəni tinmək üçün yaxşıdır. Yuyulmaq üçün yaxşıdır.
Bakı sakinlərinin fikirlərini eşitdi. Müstəqil ekspertlər xidmət sahəsində keyfiyyəti artırmaq, korrupsiya ehtimallarını azaltmaq üçün bu sahənin özəl şirkətlərin idarə etməsinə verilməli olduğunu təklif edirlər. İqtisadçı Natiq Cəfərli də bu təklifi dəstəkləyir. Deyir ki, belə olacağı halda rəqabət artar, xidmətin keyfiyyəti yüksələr və qiymətlər enər.